Bakıda qoşulmama hərəkatının, qadınların hüquqlarının inkişaf etdirilməsi və səlahiyyətlərinin artırılması mövzusunda konferans keçirilir. İki gün keçiriləcək tədbirin açılışında Prezident İlham Əliyevin konferans iştirakçılarına müraciəti oxunub. Qeyd olunub ki, qoşulmama hərəkatı qadınların hüquqlarının müdafiəsi sayəsində vacib rol oynamaq imkanına malikdir. Hərəkatın qadınlar platformasının təsis edilməsi bu istiqamətdə fəaliyyətə müsbət təkan verəcək. Üzv ölkələrin və 9-a yaxın beynəlxalq təşkilatın iştirak etdiyi konferans daha sonra çıxış və müzakirələrlə davam edib. Bugün bu hadisə həm də qadın məsələlərinin beynəlxalq miqyasda yenidən müstəviyə gətirilməsi və onların hüquqlarının artırılması, səlahiyyətləndirilməsi məsələsinə böyük bir tövbə kimi qəbul oluna bilər. Biz Qaşılmama Hərəkatının qadın platformasının yaradılması ilə bağlı təşəbbüslə çıxış etmişik. Bu təşəbbüs Cənab Prezidentə, Qaşılmama Hərəkatının sədrinə məxsusdur. İndi artıq o təşəbbüsdən bir neçə ay keçdikdən sonra biz real bir həyatda bu platformanın yaranmasının şahidi və iştirakçılarıyıq. Özbekistanda gender tenglikini təminləş barəsində Özbekistanda 2030-cu ilə qədər dövlət inkişaf strategiyası çərçivəsində gender bərabərliyi, qadınlara və onların fəaliyyətinə dəstək, köməyə və dəstəyə möhtəc qadınlara ünvanlı dəstəyin göstərilməsi sahəsində məqsədlər və hədəflər qoyulub. Son illərdə Özbekistan və Azərbaycan arasında 170-ə yaxın müxtəlif sahələrdə sənədlər imzalanıb və bugünkü tədbirdən sonra qeyd olunan mövzu üzrə yeni hədəflər, əməli fəaliyyətlər təsis olunacaq. Bu isə öz növbəsində iki tərəfli və çox tərəfli münasibətlərin inkişafına və şaxələndirilməsinə öz töhfəsini verəcək.